Azərbaycan hakimiyyətindən başda Salih Rüstəmli olmaqla bütün siyasi məhbusları azadlığa buraxmağı tələb edirəm. Bu fikirləri Kanal 13-də canlı yayın zamanı hüquqşünas Namizəd Səfərov səsləndirib. Son amnistiya aktının heç bir hüquqi nəticələr doğurmadığını deyən hüquqşünas onu da əlavə edib ki, yubanmadan Azərbaycanda bütün siyasi azadlıqlar təmin edilməlidir. Ətraflı öz dilindən dinləyək. İnsanlara imkan vermək lazımdır, öz hüquq sözlərini, öz ifadə etsinlər, istəklərini ifadə etsinlər, tələblərini irəli sürsünlər. Söz, mətbuat, yığıncaq azadlığını təmin etmək lazımdır. Axırıncı dəyəm Azərbaycanda 2019-cu ildə sərbəst toplaşma hüququ zorakılıqla boğulubdur. Ondan sonra bu 3 il ərzində Azərbaycanda bir dənə də olsun insanların sərbəst toplaşaraq öz siyasi fikirlərini ifadə etmək hüquqları təmin olunmur. Bu hüquqlar fundamental hüquqlardır, konstitusiya nəzərdə tutulubdur, dövlətin də borcudur ki, pandemiyadan, bu və ya başqa müharibədən, müharibən getməsindən asılı olmayaraq bu hüquqlar təmin olunmalıdır. Baxın, bugün uzağa getmirəm, qonşu Gürcistanda, Ermənistanda insanlar sərbəst şəkildə küçəyə çıxıb, kütləvi aksiyalar keçirirlər, öz tələblərini dövlət qarşısında qoyurlar. Ancaq heç də o demək deyil ki, onların hamısını kütləvi şəkildə aparıb, türməyə basıb, uydurma ittihamlarla tutub dama batmaq lazımdır. Mən fürsətdən istifadə edib, bir də hakimiyyəti səsləyirəm ki, Salih Rüstəmli başda olmaqla bütün siyasi xadimlər, siyasi məhbuslar həbsdən azad olunsunlar. Dövlətimiz güya bu yaxınlarda bir amnistiya aktı elan etdi ki, özdə güya ki, bu amnistiya aktı 16 min məhbusa şamil olunmaq idi. Bunun hamısı yalan çıxdı. Böyük məlum olur ki, həmin o yalançıq, yarımçıq amnistiya aktı da gözdən pərdə asmaq üçün imiş. Heç bir hüquqi nəticələr yaratmayıbdı. Mən hələ eşitməmişəm ki, 10 nəfəri həbsdən buraxalar. O cəzasının bir hissəsini çəkmiş, bir il, iki il cəzasının çəkilməmiş hissəsi qalan şəxsləri azadlığa buraxılmayıblar. Hətta probasiya ilə, yəni azadlığın məhdudlaşdırması cəzasına məhkum olunmuş qadınlar, uşaqlı qadınları belə bu günə qədər amnistiya çıxandan sonra amnistiya tətbiq olunub, o cəzadan azad olunmayıblar. Bütün bu hallar çox təəssüf ki, müharibədən sonra da bizim ölkənin mənfi hallarıdır və davam etməkdədir.